Bize bildirin. Bize de Rıza Bey, üzül istiyorum. Bir dostumuz bize bayraktan zengin geliyor. Onu görüp. Buyurun Ezgarlar. Özellikle Azerbaycan Seferler Devleti'nin banisi Ulu Önderi Şah İsmail Xətainin doğum günü münasibetle Milli Müqamət Hərəkatının kollektivini ürəkdən təbrik edirəm. Arzu edirəm ki, Şah İsmail Xətainin o tay bu tay olan Azerbaycanı birləşdirən bir Azerbaycan məmləkəti görə bilirsiniz ki, Əlfəz Elçi Bəyli Rəhmətli bu ideyanın banisidir. Və Azerbaycan Atabəyli olarak biz de Gədəbəy toponimini araşdıranda məlum olub ki, bunun adı Sovetlər dövründə Gədəbəy olub. Aslında bunun adı Dədəbəy olub. Bunun mənası kət sözündən əmələ gəlib. Bu əslində Atabəylər dövründə olan addır. Yəni ata oğul mənasını verir. Və bu qədim türk mənşəli addır. Yəni Gədəbəyin ingilislər tərəfindən hədəfə alınması, yəni ingilis şirkətinin hədəfə alınmasının səbəbi məhz Azərbaycanın Zəngəzur məsələsində tutduğu mövqeyinə görədir. Bəli, yəni biz yaxşı bilirik ki, Azərbaycanın sərvətlərini həmin ingilislər talayırlar və Cumhuriyyət dövründə də bir xatırlayırsınızsə, Azərbaycanın yıxılmasında məhz ingilislərlə rusların anlaşması nə olur? Mənim qonaqlara bir sualım olacaq, maraq sualım. Buyurun, buyurun. Əgər Cumhuriyyət yıxılmasaydı, Cumhuriyyət yaşasaydı, bugün Baltikyanı ölkələr kimi, Gürcistan kimi, Ukrayna kimi, demokratik bir ölkə kimi necə görəcəkdir, necə ola bilərdi? Yəni, savadlı və intellektual cəmiyyət mi görə bilərdik? Bu sual.